وعليكم السلام ورحمة الله وبركاته. Deməli qardaş, hədis göndərib. Hədis uzundur, hədisi qısa deyəcəm. Yəni güya bir gün Əli ibn Əbi Talib ilə Fatimə radiyallahu anh arasında söhbət olur və Peyğəmbər s.ə.v. Fatiməni çağırır və deyir ki, uşum, ərin başına 70 dəfə fırlan və s. Yəni bu hədis, belə bir hədis yoxdur. Bu hədis səhih deyil. Uydurma hədislərdir, hafizlərin uydurduğu hədislərdəndir. Ona görə Əli ibn Əbi Talib Kəbə deyil ki, onun başına tavaf olunsun. Ona görə 70 dəfə tavaf eləmək, orada hədissə hədisin ləfsində tavaf keçir. Yəni ərəb dilində variantında tavaf kəlməsi keçir. Yəni insan Kəbə deyil ki, tavaf olunsun başına 70 dəfə özdə. Ona görə bu hədis qondarma hədisdir. Hədisin həm ləfsi qondarmadır, həm də hədisin ricalı yoxdur. Ona görə rafizlərin uydurduğu hədislərdir bunlar. Allah bir daha doğrusun.